Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Paşinyanı təbiklə qərb platformasına gətirdilər. Macron, Scholz və Michel bildirdi ki, Nikolu Rus kreslosundan alıb bura qoymaq lazımdır və etdilər də. Tələb etdilər ki, imza at və Qarabağı Azərbaycan ərazisi kimi tanı. O da həvəslə bunu etdi. Əliyev isə köhnə siyasətçidir, hər şeyi ölçüb biçir. Əliyev istədiyini alandan sonra Paşinyana dedi, davay dosvidaniya. Global Info az publikaza istinadən məlumat verir ki, bu haqda Ermənistan Respublika Partiyasının icraiyyə orqanının nümayəndəsi, keçmiş vitse-spiker Eduard Şarmazanov söyləyib. Şarmazanov deyib ki, Azərbaycan Qərb platformasında istədiyi hər şeyi aldı. Praqada Paşinyan Qarabağı Azərbaycan ərazisi kimi tanıdı, hətta Granadada da Azərbaycanın iştirakı olmadan bunu qəbul etdilər. Nəticədə Əliyev Xankəndidə hərbi parad keçirdi və Azərbaycan bu müddətdə təkcə Qarabağda istədiyinə tam nail ola bilmədi, həm də Ermənistan ərazisindəki şəhərlərə, Cermuxa, İstisu, Vardanesan, Basarkeçər nəzarət edir. Sərhəd boyunca strateji yüksəkliklərə mövqelər qurub. İrandan Azərbaycana külli miqdarda narkotikin keçirilməsinin qarşısı alınıb, bu haqda Dövlət Sərhəd Xidməti xəbər yayıb. Qeyd edilib ki, noyabr ayının 20-sində saat 17:16-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Beyləqan rayonunun Əmir Zeydli kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının xidməti ərazisində iki naməlum şəxsin İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən aşkarlanıb. Qeyd edilib ki, sərhəd pozucularının silahlı və onlardan birinin üzərində böyük bir kisədə yükün olması müşahidə olunub sərhəd naryadı tərəfindən dayan. Əmri verilərək havaya xəbərdarlıq atəşi açılıb. Əmrə tabi olmayan sərhəd pozucuları sərhəd naryadına qarşı odlu silahdan atəş açıb, üzərlərindəki yükü ataraq əlverişsiz hava şəraitindən və relyefin mürəkkəb olmasından istifadə edərək geriyə İran ərazisinə qaçıblar.